Əziz dostlar, vaxtınız xeyir olsun. Xırdalan şəhərində, mərkəzdə, prospekt yolunun kənarında yeni tikili qazlı və kupçalı 12 mərtəbəli binanın 11-ci mərtəbəsinin ümumi sahəsi 86 kvadrat metrdən ibarət 2 otaqdan 3 otağa düzəlmə mənzilimiz çıxıb satışa. Mənzil içərisində olan əşyalarla birlikdə satışa qoyulub. Qeyd etdim, kupçalıdır, kupçası əldədir. Tanış olduq qonaq otağı ilə, eyvana çıxış da var qonaq otağından. Yerləşmə yeri çox yaxşıdır. Həm bazara, həm məktəblərə, həm parka, dayanacağa yaxın ərazidə yerləşir bu bina. Dəhlizi. Növbəti otaq yataq otağıdır. Rahatlıqla mebel yerləşib. Tanış olaq digər otaqla, mətbəx. Bu otaqdan da eyvana çıxış var. Uşaq yataq otağı və sanuzel. Qiyməti açıqlama bölməsinə qeyd ediləcək. Ətraflı kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına yardımcı ola bilərik. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.